Nəsimi rayon ərazisində gənclər arasında sonu dəhşətlə nəticələnən kütləvi dava baş verib. Hadisənin baş vermə səbəbinə gəldikdə isə hadisə şahidləri və zərərçəkənin anası bildirib ki, zərərçəkən 29 yaşlı Zaur Tağıyev rayon ərazisində yerləşən internet klublardan birində oturub. Hadisə də elə burada baş verib. Vaxtının bitdiyini bildirən oranın işçiləri israrla Zaura oranı tərk etməsini bildiriblər. Zaur onların istəyini əməl etməyincə aralarında belə mübahisə yaranıb. Amma çox keçmir ki, mübahisə ağır sonluqla nəticələnir. Nəticədə isə orada olan işçilər birləşərək Zara hücum ediblər. Döyərək Zaru həmin internet klubdan çölə atan şəxslər boğazmış kimi yenidən daha bir neçə nəfərlə Zarun yaşadığı binanın qarşısına gəliblər. Bunu basıb döyüblər, çıxardıblar çölə. Bir də ona kimi uşaqları çağırdılar. Bunlar getdi, gətdi evə, dedi onlar məni niyə vurub. Bir də çölə qapıdan çıxanda 50 nəfər. Pəncərədən baxıram, bir ucdan vağzala qaçırlar. Qapıdan çıxan kimi bunun daldan nə tər vururlar, baş belə açmalanıb. Qanın içində gəldi. Ağır vəziyyətdə evə gətirilən Zaura ev şəraitində ilkin yardım göstərilib. İlkin yardımla kifayətlənən yaxınları Zarun vəziyyətinin ağır olduğundan bixəbər imişlər. Bir gün sonra halı pisləşən Zaru təcili olaraq bir saylı şəhər klinik xəstəxanasına aparıblar. Dedi, indi yəqin keçər gedir. Tam mən nə bilim, mən də iş adamıyam. Səhər durdum, qalxdım işə getdim. İndi zəhv vurdular ki, Zarun vəziyyəti ağırdır. İndi deyir, başında operasiya götürürlər. Təcili olaraq əməliyyata götürülən Zarun indiki duruma ağır olaraq qiymətləndirilir. Onun yaxınları bildirirlər ki, artıq bir neçə gündür ki, əməliyyat olunan Zaur hələ də ayılmayıb. Biz bir saylı mərkəzi klinik xəstəxanadan Zarun indiki duruma haqda əlaqə saxlamağa çalışsaq da, təəssüf ki, heç bir məlumat əldə edə bilmədik. Hadisəni törədənə gəldikdə isə Nəsimi rayon polis idarəsinin 22-ci polis bölməsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsiz qalmayıb. Fevralın 19-unda Zaur Tağıyevə küt alətlə ağır xəsarət yetirən Bakı şəhər sakini 21 yaşlı Elşən Məmmədov saxlanılaraq istintaqa cəlb olunub. Onun barəsində Cinayət Məcəlləsinin 126.1-ci, yəni qəsdən sağlamlığa ağır zərbə vurma maddəsi ilə cinayət işi açılıb.